soçu qaldı Debiaz də bizim gözümüzə o beş qələbəni soxur. Hətcən də onun cavabını verdikdə bu 3-cü dərəcəli millətlər liqası idi yoldaşlıq maçları idi. Cən, sən də mən hərdəsə tövsiyə eləyirəm vaxtın olsa mən ə, Viktor Huyonun 1793-cü il əsərini oxuyuram. Çox maraqlı, maralı gəldi mənə. Orda belə bir hadisədən bəhs olunur. Gəmi gedir və ə, Kəmil Lamaş boğazından üzü Fransa sahillərinə üst tutanda orada belə bir hadisə baş verir. Nəhəng döyüş toplarından biri zəncirdən qurulur və gəlir dağıdır gəmini. Bir neçə adam ölür. Ə, 30 topdan 20-20si sıradan çıxır və ə, Kim çox ki, diqqətsizlik elib o zənciri bağlamayan adam gəlir o topu bir tər yerinə otusturur eləyir və bir növ gəminin ümiyyətlə məhvdən xilas edir. Çünki e, o top yerinə bağlanmayana qədər demək olar bütün gəmini məhv eləməli imiş. Baxırlar, gəlirlər bu generala ki, bəs bu adama biz necə təşəkkür edirik? deyir bir orden, kral ordeni verirlər, təbrik eləyirlər və deyəndə gülələnsin. Güllə nəterr, yəni necə gülələnsin. Deyir, "Bəli, bütün gəmini məftənd xilas eləyib." Buna görə bir orden düşür bu adama. Bu sössüzdür, amma digər tərəfdən bizim 20-dən çox topumuz sıradan çıxıb, neçə adam ölüb. Gəmi artıq e, qəzalı vəziyyətə düşüb. Biz o getdiyimiz istiqamətdən çox aralı düşmüşük, ora qayıda bilmirik. Böyük ehtimalla biz orada gedib başqa qüdvələrin üstə çıxacağıq. E, biz məğlub olmaq ehtimalımız da var. Ümumiyyətlə yəni, gəmi bata da bilər yolda. Ona görə bu adam güllələnməlidir. Gülləliyirlər. Yəni bəli, 5 qələbəyə görə hərnə qədər yoldaşlıq matçı olsun, millətlər liqası oyunu olsun. Təşəkkür. Amma bu gün bu cür bir avurtsu məğlubiyyətlər varsa, bunun cavabını Devyazlı verməlidir və daha ali rəhbərlikdə, AFFA-da bu məğlubiyyətin məsuliyyətini öz üzərinə götürməlidir. Və